Oyundan sonra Qriqarçuka sual veriblər ki, Lebon niyə ehtiyatda qalıb və Lebon girəndən sonra oyun dəyişdi. Düzdür, Qriqarçuk belə bir fikir deyib ki, mən deməzdim ki, məsələn, Lebona qədər biz zəif oynadıq. Zəif oynadıq Lebon girəndən sonra. Yox, məsələ onda deyil ki, Lebona qədər zəif və ya Lebon girəndən sonra gücdür. Məsələ ondadır ki, Lebon fərd kimi oyuna ağırlığını qoya bildi. Lebon girəndən sonra canlanma baş verdi. Lebon öz o fərdi keyfiyyətləri hesabına çox rahat şəkildə rəqib azalda bilirdi və onun o təbii ki, o aktivliyi komanda yoldaşına təsir edir, bir özgüvən verir. Sadəcə Lebon niyə sağ cinahda çox görünür, onu başa düşmədim. Çünki o öz ənənəvi sol cinah vingeri kimi oynasa daha effektiv ola bilər. Və mənim demək istədiyim nədir? Məsələn, Lebonu özü də deyib ki, bu performansdan biraz gec qoşulmuşdu hazırlıqlara. Təbii ki, belə olsa o adam çox yaxın zamanlarda artıq start heyətinə yerinə qayıdacaq. Və məsələn, irəlidə sol cinahda Lebon kimi oyunçu olsa, Ramil Şeydəvi hücuma atmaq olar, sağına soluna Rəhman Acıyev və digər hücuma meyilli futbolçuları doldurmaqla Neftçi daim irəlidə olmalıdır. Neftçi pressing etməlidir. Neftçi kimi böyük komanda var. Ümumiyyətlə, mən fikir vermişəm, Azərbaycanda pressing eləyən komandalar daha elə bir rəqibi büdrətməyə yaxın olurlar. Də hər rəqibi olmasa da, amma daha çox belə görmüşük. Məsələn, o Murad Musayevin ən üstün keyfiyyəti nə idi gələndə? Daim pressing. Özü də müsahibələndirdi ki, imkan vermir rəqib 3-4 pasla oyun qursun, dərhal boğuruq və istədiyimizə nail oluruq. Yəni, Neftçinin bir oyun əzəməti olmalıdır. Bu pressing ola bilər, bu mütləq şəkildə irəlidə çoxalmaqla yarana bilər, daim rəqib qapısında o təzyiq göstərir və müdafiədə boşluqlar verməməklə. Yəni, Səbayla oyunda həqiqətən müdafiədə boşluqlar verirdilər, standart vəziyyətdən qol vursalardı, elə standart vəziyyətdən qol buraxdı. Bəzi epizodlarda Səbayıl qola yaxın oldu. Bugün mən şəxsən bu durumda faciə görmürəm. Çünki həmişə demişəm, biz hər hansı baş məhçi haqqında danışarkən o background-a baxmalıyıq da. Bu adam əvvəl nə işlər görüb, bura nə qədər uyğundur. Məsələn, Regi Kamp gəlməmişdən deyirdi ki, bu adam 11 ilə 16, 17 klub dəyişib, filan kəs belə olub. Amma Qriqarçuk burada da iş görüb, bizə bir iş göstərib. Bilirik ki, nə cür məhçidir, ortaya nə qoya bilər. Burada indi bəzi o xüsusi məqamlar var ki, yaxşı transferlər eləməlidir. Yəni uyğun futbolçular gəlməlidir, səviyyəsi yüksək olan fərd yaradan. Yəni o Lebondan bir nəfər olmalı deyil də komandada. O Lebondan 3-4-ü olmalıdır ki, komanda əzəmətli görünsün.